Xəbər verdiyimiz kimi, ötən gün tanınmış gitara ifadçısı Nopal Süleymanov ehtiyatsızlıqdan oğlu tərəfindən qətlə yetirilib. Big Az xəbər verir ki, Nopal'in musiqiçi, müğənni dostları sosial media hesablarında onu anaraq ölümündən yazıblar. Müğənni Manaf Ağayev də həmin məşhurlar sırasındadır. O Nopal'in fotosunu paylaşıb. Allah rəhmət eləsin, heyif bu cür gözəl insanı, sənətkarı itirdik sözlərini yazıb.